Salam, əziz və hörmətli kanal izləyicilərimiz, xoş gördük yeni bir gündə sizi. Bugün sizlərə Xırdalan şəhərində, Təzə bazarın yaxınlığında 12 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində 90 kvadratdan ibarət 2 otaq sözcəlmə mənzilindən çəkib tanış eləməyə gəlmişik. Çəkilişə başladıq mənzilimizin qonaq otağından, hörmətli izləyicilər. Belə geniş bir qonaq otağı var, gördüyünüz kimi. Bax, mənzilimiz, hörmətli izləyicilər, çıxarışlı mənzildir, ipoteka yararlı mənzildir. Görürsünüz, mənzildə kondisioner də qalacaq, kombi sistemi var. Buradan keçirik dəhlizə. Belə böyük bir dəhlizi var. Ümumi dəhlizi göstərim sizə. Görürsünüz, hörmətli izləyicilər. Belə bir dəhlizi var. Radiatoru var, kombisi var. İnternet xətti var. İşıqları yanmır, üzrlə hesab edin. Biraz qaranlıq düşəcək. Bax, bu sanitar qovşağıdır. Belə bir sanitar qovşağı var. Bura yataq otağıdır. Burada belə bir eyvanı var. Görürsünüz, bu kombi aparatı bax buradadır. Qazı, işığı, suyu, hər bir, bütün kanallar mövcudda, yəni hörmətli izləyicilər. Bu da eyvan hissəsidir, bax. Görürsünüz, düz Heydərliyev prospekti ilə hardasa belə deyək də bir maksimum olar 70-80 metr məsafədə. Bax, gördüyünüz o yolda Heydərliyev prospektidir. Həm Təzə bazara yaxındır, həm Heydərliyev prospektinə yaxındır, hörmətli izləyicilər. Çox əlverişli bir yerdə yerləşir mənzilimiz. Kubça əldədir. 3 otağa düzəlmədir. Bütün otaqlarına da, hörmətli izləyicilər, yəni pəncərə düşür. Qanuni sənəddə 2 otaqlı, 3 otağa düzəlmədir. Bu da növbəti bir otağımızdır. Görürsünüz, şey bir mənzildir. Bu otaqdan keçirik mətbəxə. Belə xudmani bir mətbəxi də var. Mətbəxin də pəncərəsi var. Bax, görürsünüz. Yəni, mətbəxin də pəncərəsi var. Yəni, işıqlanması yaxşı bir vəziyyətdə, hörmətli izləyicilər. Geniş işıqlı bir mənzildir. Demək olar ki, elə qanuni 3 otaqlı. Yəni, bu neçə 2 otaq demək olmaz. Bu elə qanuni 3 otaqlı. Qanuni 3 otaqlı mənzildir. Bir daha vurğulayıram. 12 mərtəbəli binanın 3-cü mərtəbəsində 90 kvadrat, başqa elə deyərdim, 3 otaqlı mənzildir. Hörmətli izləyicilər, ipoteka yararlıdır, çıxarış əldədir. Sizin də satışda mənziliniz varsa, buyurun bizə müraciət edə bilərsiniz. Ən əsası da videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Qiymətin açıqlama bölməsində qeyd edəcəm. Sağ olun, var olun.